Agabala Ramazanov olur. Milli komanda ilə oyunları da xatırlayaq Norveçlə və Çekiya komandası ilə və eyni fikir verir Qəbələ ilə. Çempionatda gol buraxmayan yeganə komanda ilə görüşdə Qarabag Agdam möhtəşəm oynayır. Təkrar izləyək. Nasıl yaxşı Yenidirlər qalib gəldi. Agabala Ramazanov cərimə meydançasına daxil olur. Daha bir aldadıcı hərəkət. Qapıya zərbə. Oy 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 oy. Agabala Ramazanov əhsən. Bu hücum zamanı Wix-dan aralanan hələ ki bunun ötəsinə gələ bilmir. Qapıçı ilə təkbətə çıxır. Agabala Ramazanov ikinci topu bura bilər amma Bezatov kim qurtulmaz. Cərimə meydançasından kənara çıxır. Öldür məni qapı önünə edir və gol. İnter hesabı açır Agabala Ramazanovun qolu. Oyunun 22-ci dəqiqəsində fərq artıq İnter hesabı açır. Thank you.
Ramazanov. Dərbə meydançasına Agabala Ramazanov təhlükəli toxunuş. Mesutla qayıtdı qaydan topa. Fərdis Fərzad azadın müdaxiləsi verir. Uzaq aşırır topa. Qala qapıdan keçəcək. İki bu da bahanəsi də oyun. Hər kısa yerdə tez bir zamanda nəsə eləmək. Davud Əskərov Agabala Ramazanov Ramazanov ilə oynayır Rauf Əliyev Rauf Əliyev topu nizamiyə ötürmək istəyirdi alınmadı yenə Agabala hücumu davam etdirir cərimə meydançasına yerə 20 liqada qalsın Agabala Ramazanov oyundan kənar vəziyyət yoxdur Rauf Əliyev də cərimə meydançasında da Agabalanın zərbəsi və növbəti gol hesab artıq 4-0 olur Agabala Ramazanov oyunun 61-ci dəqiqəsində hesabı 4-0 edir Çox sürətli də əla ötürməyə yenə də oyundan kənar vəziyyət yoxdur. Qapıya zərbə olacaq. Qapıya zərbə olacaq.